Salam dostlar, hoş gördük hər birinizi Şahmar Salman YouTube kanalında. Deməli, mən stadiona gəlmişəm gördüyünüz kimi. Stadionda qaçış edirəm. Qaçışım xoşunuza gəlirsə, xahiş edirəm, bəyənin, gözəl rəylər yazın. İdman sağlamlıqdır. Və arada stadiona gəlirik. Belə idman edirik, idmanımızla xoşallanırıq, bədənimiz gümrahlaşır. Çalışıram ki, siqareti tərk edəm. Siqaret həqiqətən də insan orqanizminə çox ziyandır. Əsəbləşən kimi, nervlənən kimi dərhal demişəm ki, su içəcəm, yaxud güləcəm. Gülməkdir, idmandır, həqiqətən də sağlamlıqdır. Qaçışım da xoşunuza gəlirsə, bəyənərsiniz. Bax, görürsünüz də videoda yan-bayan da belə deyir. Hörmətli izləyicilər, bura Qazax stadionudur. Stadionumuzun vəziyyəti yəni güldür. Otluq yaxşıdır, belə deyir. Yəni meydançanın otluğu yaxşıdır. Ancaq tribuna hələ ki, yəni bu çəkilişlər də olubdur, belə deyir. Çox sayda çəkilişlər də olubdur. Hər halda nə vaxtsa Qazax stadionuna da maya buraxarlar, belə deyək. Biz də arada gələrik, burada qaçış edərik. Asfalt, məsəl üçün asfalt yer döşəməsi, yəni köhnədir, sovetin vaxtındandır. Hər halda bura bir maya buraxarlar. Bir ara negrləri tökmüşdülər, belə deyək, Gəzən futbol klubuna. Onda mənim gözüm hələ yaxşı idi. İndi nə isə, əsas can sağlığı olsun. Mənim həqiqətən pulum olsaydı, bu stadiona yaxşı bir maya buraxardım. Qazağın yaxşı imkanlı şəxsləri var. Düzdür, maya buraxıblar, amma nə isə, onunla danışmayayım. Əsas idmandır, idman sağlamlıqdır, idman gözəllikdir. İdman edin, sağlam olun. Həmişə xoşhal olun, xahiş edirəm, kanalımıza abunə olun, idman edin, gülün, danışın, belə xoşallanın, çalışın, siqaretdən uzaq olağın, xəstəliklərdən uzaq olağın. Mən hiss edirəm ki, siqaret çəkməkdən nəsə orqanizm yaxşı ürək.